Sözümü bu aletle deyirəm. Mən heç özüm də bilmirəm ki, nə cür oldu ki, mən bu alətə bağlandım. Allah tərəfindəndir bu. Nə cür şeydir? Allah Təala məni gətirdi, gəldi bu alətə bağladı. İndiyə kimi mən bu aləti əlimdən yerə qoya bilmirəm. Elə bil, mənim bu suyum, çörəyim, havam, nə bilim, bütün varlığım onunla bağlıdır, bu qabuyla. Bu aləti Azərbaycanda demək olar ki, mən tanıtdırmışam xalqa. Əvvəllər bu alət ancaq simfonik orkestrin tərkibində idi. Mən onu simfonik orkestrin tərkibindən çıxartdım, elədim onu solo çalmaq üçün. Həqiqətən bu alət təbiətlə çox bağlıdır. Buna qulaq asanlar elə bil ki, deyir, elə bil ki, təbiətdəyik, biz təbiətin qoynundayıq. İnsan səsinə də yaxınlığı var. Görürsən, mən burada bəzən muğam çalanda zəngülalar eləyirəm. Burada çox çətindir. Zəngülalar eləyirəm, ondan sonra o iniltilər var orada, yarım pərdələr deyirlər, onlardan Allah belə yarım pərdənin yarısı, çox çətinliklə mən eləyirəm bunları. Əhməd Bakıxanovun ansamblında nağara, qoşa nağara çalırdım. Mənim yaxşı ritmim var, çox belə gözəl ritmim. O vaxtı Əhməd müəllim, elə qabuğu çala-çalayı, Əhməd müəllim mənim bu ritmimə vurulmuşdu ki, cürbəcür mən orada qeyri-adi ritmlər çalırdım, eləyirdim. Ansamblı mənə götürdü, dəvət elədi ki, gəl burada bizlə çalınan. Bir, iki, üç il mən orada çaldım. Oturmuşdum sinifdə, məşq eləyirdim.
Onda elə muğamatı o qədər dərindən bilmirdim də. Bayatkür muğamını çalırdım. Qapı açıldı, kimsə indi görmürəm də, arxam qapıya tərəfdir. Kimsə dayanıb qulaq asır. Amma mən davam elədim çalmağımı. Davam elədim, Bayatkürdə bir belə bir hissə var. Bayatkür, Bayat Əcəm. Onu gəldim, belə bir yer var. Dərə, bərə, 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 bərə. Aşağı gəlirsən, düşürsən, dayandım orada. Bir də gördüm ki, Əhməd müəllim yer idi irəli. Ala, Bayat Əcəm elə, Bayat Əcəm elə. Mən də bilmirəm Bayat Əcəm nədir. Yəni, dərə, bərə, dərə, dərə, başladı oxumağa mənə bunu. Dərə, rə, rə, rə. Rarae darararam tararayum tararara tararam. Belə başladı oxumağa. Dedi, çox gözəl çalırsan, davam elə çal. Dayandı yanımda, oturdu. Dedi ki, sən bunu davam elə yenə. Dedim, axı, mən muğamatı yaxşı bilmirəm, Əhməd müəllim. O vaxtlar, cavan vaxtında mən hardan? Dedi ki, yox, sən bir qəşən ürəyin var sənin, sən Bayatkürdə əla çalırsan. Bunu hazır elə, gəl bizim ansamblla bunu lentə yazdıraq. Birinci, dördüncü günlər bizim lentə yazılış günləri idi, zaps vaxtları idi. Gəldim, oturdum ansamblda. Mikrofonu görən kimi əllərim başladı əsməyə. Dedim, ay Allah, mən nə varım? İndi çalırlar. Dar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 
çalmalıyam. Biraz çaldım, çaldım, ilişdim, dayandım. Tutun məni, mikrofon tutun məni, birinci dəfə deyim, bilmirəm, nə cür eləyim mənlə. Bu, bir deyirəm, Əhməd müəllim biraz o, çox belə çılgın adamdır, qışqırdı. Ədəb, bu nədir çalırsan, evdə bundan yaxşı çalırdın, nə oldu sənə, birdən-birə saxladın filancan. Dedim, Əhməd müəllim, bir də başlayaq da, bir də çalaq. Dedim, ev yoxdur, biraz özümü yığışdırdım. Bunlar yenə də başladılar rəngi çalmağa. Mən o solo yeri gələndə başladım o solanı çalmağa. Gözlərimi yumdum. Gözlərimi yumdum, çaldım solanı. Deməli, ansambl da mənə müşahidə edir ha. Çalıb, elə balaca axıra yaxın gözlərimi açdım, görüm vəziyyət nətərdir. Bir də gördüm ki, Səlvər İbrahimov dişində mizrab, əlində tar, çalmır bu. Özə rəhbər idi o vaxtı, ansamın rəhbəri çalmır. 10 metrədən durub gəlib mənim qarşımda dayanıb, belə başını babama belə eləyir, belə eləyir, belə eləyir. Sən demə, bunun xoşuna gəlib. Bunun xoşuna gəlib, çox belə müvəffəqiyyətlə çıxıb, ləzzət edib buna, gəlib dayanıb qarşımda belə, başını tutub belə xoşuna gəlib. Çaldım, nəsə qutardım, Əhməd müəllim qayıtdı ki, bəsdir, lazımdır, kifayət eləyər, birinci silləni vurdun qaboyda. Bəlalar ki, bizim başımıza gəldi, yanvar hadisələri. Sən demə, bizə lazımmış burada biz bunu cəmaatın öhdəsinə verək, cəmaatı biraz yumşalmaqdan ötürü ki, ürəyi yumşalsın. Bu şəhidlərin
ahnaləsini, şəhidlərin şikayətini nə cür ifadə eləmək olar, nə cür demək olar, analar baş yolurlar, üzlərin cırırlar, nə bilim, şəhid olub balası, birinin qardaşı, birinin atası və s. Bunlar nə ilə öz ürəklərini nə ilə boşaltsınlar? Ancaq deyir, bununla xalq deyir, bununla sakitləşir, bununla təsəlli tapır. Nə bilirsən, bəlkə Kamil Cəlilovdan bir neçəsi də yetişdi. Nə çoxsa deyir ki, sən zəminxarı tamam başqa cürə salırsan sən bu. Dedim, bunlar mənim atamın eşitdiklərimdən də, atamdan eşitmişəm mən bunları. Yəni uşaqlıqdan mənə o qüvvə gəlib ki, böyüyəndən sonra mən bunu nə tər eləyim ki, mən atamın o zəminxarəsinə oxşadım. Şükür Allaha ki, Allah Teala mənə yol açdı. Mən o zəminxarəni, atamın muğam oxuduqlarını. Bir dəfə atam mənə o vaxtı uşaqdım elə, yenə də. Deməli, radioda, bizim balaca radiomuz var idi. Qara o vaxtı asılardıq belə divardan. Bu hamur günləri bütün cəmaat gəlirdi bizə, yığışırdılar. Heç kim də o vaxtı kasıb idilər, heç kim də radio idi, amma bizdə var idi. Gəlirdi, oturdular, saat 2-də muğamat konserti başlayacaq. Görək kimlər oxuyacaq. Sara Qədimov oxuyacaq, Şövkət oxuyacaq, Xanəm oxuyacaq, Zülfat Gəzəlov. Bunları deyirdilər, mən də qulaq asırdım. Heyətdə də yığışırdılar, cəmaat hamısı gəlirdi, qulaq asırdı ki, nə var, muğamat konsertinə qulaq asınlar. Birdən atam soruşurdu məndən ki, ay oğul, bu hansı muğamda oxuyur? Mən də onu körpəyəm, hələ balacaq, 9-10 yaşlarında. Deyirdim, Zülfü ad Gözəlovdu, Zabıl muğam oxuyur. Atam gördüm, sevinirdi. Belə-belə bax, mənə aşılanıb uşaqlıqda. Muğamatı, məsələn, gərək uşaqlıqdan çəndində bu göyərməlidir, cücərməlidir. Uşaqlıqdan çəndində gərək bu olmalıdır ki, sən muğama aşıq olasan. Yoxsa böyüyəndən sonra, məsələn, 15-20 yaşında, nə bilim, yuxarı, onda biraz çətinliklə əmələ gəlir. Bir də ki, gəlir Allahın verdiyi istedaddır da, əsas məsələ bax budur. Kədərləndirən məni bacımın xəstəliyi olub. Mənim bacım Rəna, deməli,
23 yaşında bu xəstələndi, beynində şiş oldu. Özü bir dənə körpəsi də qaldı onun. Demək istəyirəm ki, yəni bunu hələ biz bilmirdik ki, bunda nə xəstəlik var. Demək, apardı, anam o vaxtı apardılar bunu, mən də bala, cavan idim də. Moskvaya can apardılar, deyirlər, bir çarəsiz adı yoxdur. Gələndən sonra anam qayıtdı ki, Aykan, bazımızdan müqiyyət olun, o bizə qonaqdır. Dedim, necə mi qonaqdır? Mən biraz kədərləndim, dedi, qonaqdır bizə də, sənə deyirəm, onu bəlkə mən deyir, həyatda olmadın, o qonaqdır bizə. Nəsə, bunu mən eşitdim, mən hiss elədim ki, bazım müvəqqətidir də, daha getməlidir həyatdan. Hiss elədim, gəldim bizim aşağıda, evin altında zirzəmi vardı. Heç kim, girdim o zirzəmiyə, o ki var ağladım, o ki var kədərləndim. Hölkültü ilə gördüm, anam hamısı gəldilər, məni oradan dartdılar. Ay bala, ağlama filan da, hər halda doğmadı da, bacı deyil. Mən ümumiyyətlə belə şeyləri çox həssasım. Ondan sonra anam atamın, belə bacımın dərdindən vəfat elədi, dözə bilmədi. Qayıtdı, dedi ki, mənə bir günləri, mən deyir, Allah məni tez bu dünyadan aparsın ki, mən qızımın deyir, ölümünü görməyim. Bilirdi ki, müvəqqətidir, bu indi getməlidir tezliklə. Dedim, bunu söz deyirsən ana. Mən də ağladım, anam da ağladı. Anam dünyasını dəyişdi, bu qız qaldı tək. Bir günləri bu çox belə axır can vermək ərəfəsində idi də. Bütün qohum-əqrəbə hamısı yığışıb bunun başına ki, day, bu qutarır da, həyatla vidalaşır. Bu can verə bilmir. Dedilər ki, qonşu bir nəfər vardı, dedi ki, o uşağı yaş yarımlıq idi İlqar. Dedi, uşağın gətirin, qoy deyir, o uşağı deyir, görsün, özə gözləri də tutulmuşdu onun, gözləri görmürdü. O şiş ki, sıxmışdı, gözləri tamam itirmişdi, deməli, görmək qabiliyyətini. Deməli, uşağı gətirdilər, uşaq anasını görən kimi ağladı. Belə ana dedi, nəcə ağladı, özünü atdı anasının üstünə. Uzanan yerdə anası uzanıb kravatdan, atdı anasının üstünə. Anası bunun səsini eşidən kimi uşağı, görmür axı gözə, qucaqladı uşağı. Belə qucaqlayanda iki giləmanın gözündən yaş gəldi, onunla da canını tapşırdı. Mən bunları görmüşəm. Ona görə mənə çoxsu deyir ki, sən deyir, niyə deyir belə kədərli çalırsan? Mən kədərli də çalıram, ondan sonra vüsal da olur məndə, hər şey. İndi insan ancaq kədərlə yaşamır ki. Şair öz sözü ilə, şeiri ilə görsən ki, öz ürəyinin sözünü deyə bilir, ifadə eləyə bilir. Rəssam
öz fırçası ilə, rəngləri ilə deyə bilir. Bəstəkar görürsən öz bəstələri ilə. Mən də ürəyimin sözünü bu qabı ilə deyirəm. Mən həyatda heç vaxt bir yana qalmamışam. Yəni nə? Məsələn, görsəm ki, uşaq ağlayır orada, mən o uşağın onu sakitləşdirməmiş, amma mən onu bir yerə gedə bilmərəm. Gərək o onu sakitləşdirəm, tam otursun yerində. Ondan sonra mən işimə davam eləyirəm. Çünki məndə belə körəklik var. Bu ilahinin, bəlkə də bu körəklikdən bu çalğılar irəli gəlir məndə. Həkimlərdən eşitmişəm ki, deyir, sən musiqivi deyir, eşidəndən sonra biz deyir, o əməliyyata gedirik, qulaq asırıq və onu xəstənin yanında da deyir, biz çaldırırıq, sənin muğamlar bu eşidirlər. Tamam deyir, insanı deyir, sakitləşdirir. Elxan Babayev vardı, biz bir yerdə oxumuşuq, konservatoriyada onunla. Onun atası, mən gedib gəlirdim onlara, dostuyduq Elxanla. Atası bir 80 yaşı vardı, bəlkə də biraz çox, əlsəddar kişi. Deyir, gəlmişəm işdən deyir, yorğun, özə acam, körək yemək istəyirəm. Bir də gördüm, yoldaşım deyir, gətirdi, xorək qoydu qabağıma, acam da, az gözü ilə istəyirəm yiyin. Bir də gördüm, radioda sənin səsin gəldi. Səsin gələn kimi qaşığı deyir, ağzıma almamış, elə istədim ki, birinci çörək qaşığı götürəm ağzıma, sənin səsin gələn kimi deyir, saxladım deyir. Saxladım ki, birdən mənim o ağzımın tərpənişi o ahəngi poza bilər. Mən heç hiss eləmirəm ki, məndən sonra çalsınlar bu alətdə, indi də bir saat götürsünlər, işləsinlər, çalsınlar. Məsələ bundadır ki, bu aləti çalmaqdan ötürü gərək Allah vericisi ola, bu bir. İkincisi də gərək alətə mükəmməl gələnsən, o da mükəmməl gələnməkdən ötürü, alətin bütün sirlərini bilməkdən ötürü günlərlə, aylarla, illərlə çalışmalısan ki, o da gərək tənbəllik eləməyəsən. Olur ki, 3 saat, 4 saat, bəzən 5 saat evdə görürsən ki, yeməyə də hazır edirlər ki, gəl çörək ye, deyirəm ki, yox. Gərək mən tam qutaram məşqimi, ondan sonra başlayam başqa işlərimi görməyə. İstəyir evdə qonaq oldu, olmadı, mən keçirəm obrusu otağa. Birin məni bağışlayın. Çünki o yaracılıq həvəsi gəlir mənə. O məqamda onu mən götürüb çalmasam, yadımdan çıxa bilər. Gecə də yatanda o qabı ilə yatıram, onlar yatmırlar. Elə vaxt olub ki, saat 4-də yoldaşım durub görüb ki, mən orada işləyirəm, nəsə yazıram, nəsə alətlə məşğulam. Deyib, hələ yatmamsan, dedim, yox. Alaqaranlıq hava açılır, mən elə iş görürəm. Çünki o qədər ki, mən vurğunam, Allah Teala məni bağlayıb bu alətə. Bunu mən eləməsəm, o cinayətkar oluram. Allahın yanında da cinayətkar oluram, xalqın yanında da, cəmiyyətin yanında da cinayətkar oluram. Ona görə ki, zəhmət çəkirəm mən. Heç nəyə baxmıram mən, acılığıma, susuzluğuma, yorğunluğuma. Bunu mən hər nəşə eləməliyəm bu işi ki, öz ürəyimin sözünü deməliyəm, çox diqqətliyəm. Bütün insanlara qarşı çox həssasam, belə onların qayğısına qalanam. Yatanda da bəlkə yanımda olur bu. Mənim istedadım Allahın mərhəmətindən, yaratmaq həvəsi xalqımın məhəbbətindəndir. İstəyir ki, bir nəfər olsun,
istəyir milyon nəfər olsun. Həmişə o ürəyinin sözünü bir nəfər üçün də eyni cür demişəm. Milyon nəfər üçün də eyni dərəcədə çalmışam. Mən özümdən başqa heç kimi eşitmirəm. Nə qədər səs olsa, nə qədər mənə mani olsalar, yenə də mən öz çalğımı heç nəyə, mən o aləmdəyəm. O aləmdən çıxartmaq məni qeyri-mümkündür. Aləti məndən alsalar, elə bilərəm ki, mən məhv oldum. Mən artıq həyatda yaşamıram. Nağıllarda var, devin canı deyir, şüşədə olan kimi mənim də canım bundadır. Mən buna bağlıyam, qaboy da mənə bağlıdır. Biz bir-birimizi başa düşürük. Mənim üçün həyatda keyf çəkmək filan, belə yemək, içmək, belə şeylər mən qətiyyən mənə yaddır tamamilə. Mən özümü ancaq bunda tanıyıram. Mən məsələn bir dənə təzə bir şey çalanda sevinirəm. Nəsə deyirəm, birdən də artıq bir melodiya, bir əsər xalqımıza mən bağışlaya bildim. Bir də görürsən ki, görürəm ki, gölməçədir. Bir 10 metrə qalmış gölməçədə göyərsin, orada su içir gölməçədən. Yağış yağıb, oradan su içir. Mən ayağımı saxlayıram, cəmaatı da saxlayıram ki, getmin. O bizi görən kimi, o yaxınlaşsa, o quş uçacaq, göyərsin, uçub gedəcək, yarımsı qalacaq onun içməyi. Onun üçün də mən saxlayıram ayağımı, gözləyirəm, ha vaxt içsin. Ondan sonra mən yolumu davam eləyirəm. Ondan sonra sakitləşirəm mən ki, bəli, mən nəsə bir iş gördüm burada, bir savablıq elədim. Mən nə o həzinlik, o köyrəklik olmasaydı, mən bu çalğıları çala bilməzdim heç vaxtı. 3-4 il bundan qabaq olmuşam mən həz ziyarətində, özüm hazıyam. Ancaq Allah Taala da mənə bağlayıb bu alətə, ancaq sözümü bundan deyirəm, xalqı, o qərəzli insanları başa salıram ki, yəni biraz həlimli olun, pis-pis əməllərdən kənar olun. Mən də bu insanlara nəsə xidmət eləmək üçün, insanlara bir yaxşılıq iş görmək üçün bu həyata gəlmişəm. Məndə paxıllıq hissi olmayıb. Əslində, mən öz sözümü bu alətlə deyirəm.